Əslində çox yaxşı, pozitiv bir impulslar var idi. Sülh sazişi ilə bağlı bir neçə coğrafiyada, şəhərdə danışıqlar davam etdi və bütün hallarda irəliyə doğru atılmış addımdır və sülh sazişinə daha yaxın kimi görünürdü. Amma o cümlədən Paşinyanın Türkiyə prezidentinin yenidən seçilməsi münasibətilə Türkiyəyə səfər etməsi, yəni çox yaxşı əlamətlərdən idi. Amma bayaq verilişin giriş hissəsində mən qeyd etdiyim kimi bir çox əlamətlər var ki, artıq bizi bir o qədər də müharibəyə yaxın olduğumuzu göstərir. Misal üçün, bu həftə görüntülər də paylaşıldı, istehkamlar qurmaqla bağlı və yaxud orada Rusiya sülh məramlarının birbaşa müşahidəti ilə orada silah daşımalarının biz şahidi olduq. Və o cümlədən bəyanatlar oldu, Makronun bəyanatı oldu və separatizmi dəstəkləyən falan. Əslində biz bugün, belə deyək, ümumi yanaşanda müharibəyə daha yaxınıq, yaxınlaşırıq, yoxsa sülh müqabiləsinə? Bu əlamətlər hansının daha çox əlamətidir? Sizinlə axırıncı bu studiyada söhbətdə mən demişdim ki, hələ də bütün bu danışıqlara baxmayaraq, hərbi siyasi biz Nizami Salmondan danışıq və hərbi sözün hələ də birinci demək sırada olması da elə hər şeyi ifadə edir. Çünki özü özlüyündə sülh müqaviləsi həm Azərbaycan üçün, həm də burada digər demək aktorlar üçün gedən proseslərin məqsəd deyil, bəziləri üçün ümumiyyətlə sülh müqaviləsi lazım deyil. Məsələn, Rusiya açıqca deyir ki, münaqişənin əsas mexanizmi olan bu Qarabağ məsələsinin status quo məsələsi gələcək nəsillərə saxlanmalıdır. Deməli, bu münaqişənin saxlanmasında maraqlıdır. Qərb demək dövlətləri, Amerika Birləşmiş Ştatları, Vaşinqton platforması, Avropa Birliyi ölkələri, Brüssel platformasına gedən danışıqlar göstərdi ki, demək, əsas məqsədi onların demək, Rusiyanı buradan, Cənubi Qafqazdan çıxarmaq stratejisidir. Və bu baxımdan prinsipcə onlar münaqişənin nizamlanmasında maraqlı görünürlər. O həddə qədər ki, Rusiya qoşunları, Rusiya Cənubi Qafqazdan o cümlədən hərbi mövcudluğu çıxarsın. Yəni, daha çox öz problemlərini demək istəyir. Və Ermənistan isə danışıqlardan sanki vəziyyəti uzatmaq daha əlverişli bir situasiyə yaranması üçün istifadə eləməyə çalışır. Son dövrdə isə açıq aydın göründü ki, Ermənistan bundan həm də Rusiyaya təzyiq vasitəsi kimi istifadə eləməyə çalışır ki, Rusiya demək Ermənistanın xeyrinə hansısa bir addımlar atsın. Doğrudur, bəzi şəxslər deyirlər ki, Paşinyan hökuməti hansısa anti-Rusiya ciddi addımlarına da hazırlaşır. Mənim fikrimcə bu sonuncu demək danışıqlar, sonra dərhal Paşinyanın Rusiya ilə danışıqlara getməsi, müxtəlif görüşlərdə iştirakı və s. onun Rusiya təzyiq vasitəsi kimi istifadə eləməsi üçün. Ona görə mən prinsipcə bu Vaşinqtonda tənzərdətdən xarici işlər nazirlərinin görüşlərinin konkret nə üçün təxirə salınması barədə əlbəttə bizim demək detallı məlumatımız yoxdur. Amma verilən məlumatlarda bu Azərbaycan tərəfinin xahiş ilə edildiyi bildirilir. Bu təksib olunmuyor. Azərbaycan Xarici İşlər Nazirliyi tərəfindən, Azərbaycan tərəfindən və hətta mən elə bugün erməni demək baş nazirinin Mavini Xaçaturyan onun bir müsahibəsi oldu. O bildirdi ki, hətta Azərbaycanın xahişi ilə bu edilib. Çox korrekt bu məsələyə münasibət bildirməyə çalışırlar. Və bu, mənim fikrimcə müxtəlif ola, biz bilmirik hansı texnik səhvdən söhbət gedir, diplomatik dillə hansı şəkildə çatdırılıb. Amma məncə burada Azərbaycan tərəfinin səmərəsiz danışıqlardan narazı qaldığı mesajı verilir. Çünki yuxarıda qeyd elədiyimiz kimi danışıqlar xatirinə danışıqlar prosesi hazırda Azərbaycanı qane etmir. Bu əslində Azərbaycan prezidentinin demək Laçındakı bu son çıxışında da açıq şəkildə ifadə olunmuşdu. O baxımdan da digər bir məsələ vəziyyətin əslində Azərbaycanın xeyrinə inkişaf eləməsidir. Türkiyə seçkilərinin nəticələri, demək, Rusiya-Ukrayna, demək, bu savaşında, Qərb-Rusiya savaşında və yaxud başqa cür ifadə eləsək, hadisələrin inkişafı da Azərbaycanın mənim fikrimiz geopolitik baxımdan maraqlarına uyğun inkişaf edir. Və prinsipcə gəlirəm sizin sualınız əvvəldə qoyduğunuz məsələnin üzərinə, demək, bu ciddi bir mesaj edir Ermənistan tərəfi üçün. Əgər səmərəsiz danışıqlar prosesi davam edəcəksə, münaqişənin Azərbaycanın beynəlxalq hüquqa və öz konstitusiyamıza uyğun maraq və mənafelərinin uyğun şəkildə həll edilməsi bura
hələ işğal altında olan torpaqların azad olunmasıdır. Bu anklavlardan söhbət gedir. Bu ciddi bu dəqiqə müzakirə mövzusudur. Bu demək bizim bu 2020-ci il bəyannaməsini nəzərdə tutulan kommunikasiyaların asılmasının real olaraq və Naxçıvanın blokadasının aradan qaldırılmasından söhbət gedir. Bu hal-hazırda Azərbaycanda bu ərazisində Qarabağda Rusiya sülhməramları deyilən qüvvənin nəzarəti altında olan demək ərazidə qeyri-qanuni silahlı dəstələrin demək mövcudluğundan söhbət gedir və ümumiyyətlə bütövlükdə Xan kəndində terrorçu bir rejimin yenə hüquqa zidd bir rejimin qalmasından söhbət gedir və bu vəziyyət əlbəttə ki Azərbaycanın təkcə sərhəd rayonları üçün yox, həm də bütövlükdə Azərbaycanın ümumi dövlət maraqları və əhalisinin də çünki xeyli əhali çalışır hal-hazırda həmin zonada və insanların köçürülməsi prosesi gedir və bu sürətlənməlidir və bütövlükdə əhalinin də təhlükəsizliyinə əngəl tutur. Baxın, mən prinsip etibarilə demək, antiterror əməliyyatlarını istisna eləmirəm. Əgər Ermənistan açıq şəkildə müdaxilə edərsə, bu prinsipcən 3-cü Azərbaycan və Ermənistan arasında hərbi münaqişə və yaxud artıq bu Qarabağ müharibəsi olmur. Siz 3-cü Qarabağ müharibəsini işlədirik. Bu demək, açıq şəkildə Ermənistan və Azərbaycan arasında müharibədən söhbət gedəcək. Əgər belə bir vəziyyət baş verərsə, bu səhər realdır. Baş verərsə və məncə döyüş əməliyyatlarının da bu birinci dəfə ifadə olunub. Bizim hərbçilər tərəfindən də, ekspertlər tərəfindən də, son dövrdə siyasi rəhbərlik tərəfindən də. O halda demək döyüş əməliyyatlarının artıq Ermənistan ərazisində getməsi də istisna olunmur.